Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. 2019-cu il coğrafiyada MİQ imtahanına düşən növbəti 10 testin izahına baxaq. Test 11. Tepu illər nədir? Tepu illər Cənubi Amerikada, əsasən Venezuela ərazisində, Qivyan əyaləsində yerləşən, hündürlüyü 8800 metrə malik olan masaya bənzər dağlardır. B variantı doğrudur. A-da qeyd edilən fikir Antiplana aiddir. C-də qeyd edilmiş fikir Kəlləqəndə aiddir. D-dəki fikir Ulluriya aiddir. Airstroke ikinci adıdır bu arada. Y-dəki fikir sahillərə aiddir. Sahillər üçün mövsüm rütubəti səciyyəvidir. Test 12. A və B məntəqələr arasındakı məsafə miqyası 1/200 min olan xəritədə 12 cm-dir. Aşağıdakı sxemdən istifadə edərək yamacın meylini faizlə hesablayın. Bu məsələni daha öncə kanalımda geniş şəkildə izah etdiyim üçün şifahi şəkildə qeyd edəcəm. Ümumiyyətlə, gedişat bu formadadır. Məntəqələr arasındakı düşməni tapırıq, bölürük onu məntəqələr arasındakı həqiqi məsafəyə, faizlə istədiyi üçün vururuq 100-ə. Dediyimizi tətbiq edək. Məntəqələr arasındakı düşməni hesablayaq. 1800 çıxılsın, 1200 edəcək 600. 600 metr 2 kəsmə yüksəkliyi deməkdir. AB arasında da 2 kəsmə yüksəkliyi var, deməli AB arasında da hündürlük fərqi ilə 600 metrə bərabər olacaq. Düşməni hesabladıq ki, 600 metrdir. Bölürük həqiqi məsafə. Həqiqi məsafəni isə miqyas və xəritədəki məsafədən istifadə edərək tapacağıq. 1/200 miqyas o deməkdir ki, 1 cm 2 km. Xəritədə bu məsafə 12 cm olduğu üçün 24 km edəcək. Dostlar, 24 km metrə çevirin, edəcək 24.000 metr. İndi isə az öncəki qaydaya əsasən yerinə qoyub həll edək. Düşmə, yəni 600 metr, bölünsün həqiqi məsafə metrlə edəcək 24.000 metr, vurulsun faizlə istədiyi üçün 100. Bu da edəcək 2.5. Təkrar edirəm, əgər bizdən faizlə yox, burada promillə istəsəydi, minə vuracaqdım. Bu da bir qayda kimi qeyd edərsiniz. Test 13. Təsərrüfatın ərazi quruluşunun polisentrik forması səciyyəvidir. Polisentrik çox mərkəzli deməkdir, inkişaf etmiş ölkələr üçün səciyyəvidir. D variantı doğrudur. İnkişaf etməkdə olan ölkələr üçün isə monosentrik, yəni tək mərkəzli forma səciyyəvidir. Test 14. 11-sini təsdiqdə verilən tapşırıqdır. Oxuyaq. Uyğunluğu müəyyən edin. 4 ölkə verilib və onların ümumdaxili məhsullarına aid xüsusiyyət qeyd edilib. Hindistan. Burada ümumdaxili məhsulun göstərici yüksək olacaq. Əhalisinin sayı çox olduğu üçün onun adam başına düşən göstərici az olacaq. 1-ə B. 2. Avstraliya. İnkişaf etmiş güclü dövlətdir. Ümumdaxili məhsulun göstərici yüksəkdir. Əhalisi azdır. Onun adam başına düşən göstərici də yüksək olacaq. Demək ki, hər iki göstərici yüksəkdir. 2-yə A. 3. Boliviya. İnkişafda olan zəif ölkədir və burada hər iki göstərici aşağı olacaq. Ümumdaxili məhsul ümumi və adam başına düşən göstərici aşağıdır. 3-ə D. Qazaxıstan. Burada ümumdaxili məhsul göstərici orta olacaq. Burada əhali əraziyə görə seyrək məskunlaşıb, yəni sayı azdır. Ona görə də onun adam başına düşən göstərici aşağı olacaq. Daha doğrusu yüksək olacaq. Üzrlü sayın. Deməli 4-ə C. Doğru cavab B variantı. Test 15. Bu da dərslikdə, 11-sinin dərslikdə verilmiş tapşırıqdır. Diqqət et, sizə dərslikdəki tapşırıqları bilməklə imtahanda bir neçə testin rahatlıqla cavabını müəyyən etmək mümkündür. 15-i oxuyaq. Kredit və leasingin oxşar və fərqli cəhətlərini Venn diaqramına uyğun olaraq müqayisə edin. Kredit, qaytarmaq şərti ilə müəyyən müddətdə faizə verilən vəsaitdir. Kreditlər həm nağd şəkildə, həm də hesab nömrələrinə keçirilə bilər. Deməli, 1-ə C-də uyğun gəlir. Leasing uzun müddətə verilir. Adətən müştəridən əlavə giro tələb etmir. Leasinglər üçün əsasən sənaye avadanlığı, maşın, yeni texnologiya, istehsal təyinatlı bina və tikililər şəklində olur. Yəni, pul formasında deyil leasing. Deməli, ikinciyə A və Y uyğun gəlir. Hər ikisi üçün isə beynəlxalq mərkəzin fəaliyyət istiqamətlərindən biridir ifadəsi doğru olacaq. Üçüncüyə B uyğundur. Doğru cavab Y variantı. Test 16. Hind Avropa dil ailəsinə mənsub olub, İslam dininə sitayiş edən dövlətlər. Deməli, 11-ci sinif səhifə 81-dəki xəritədən istifadə edərək rahatlıqla tapmaq mümkündür. Ölkələr, 6 ölkənin hər birisi İslam dininə etiqad edir, ancaq bizdən onların içərisindən Hind Avropa dil ailəsinə mənsub olanları istəyir. Buna görə də burada İranla Əfqanistan 1-6, yəni Hind Avropa dil ailəsinin İran qrupuna aiddir, bunlar uyğun olacaq. Həmçinin Pakistanı da qeyd edə bilərik ki, bu da Hind-Avropa dil ailəsinin Hind-Ari dil qrupuna aid edilir. 1-3-6 doğru cavabdır. Burada qeyd edilən Kuveyt, İraq, Ərəb xalqlarıdır. Ərəb xalqları bilirik ki, ümumiyyətlə, həm Ərəbistan yarımadasında, həm də Şimali Afrikada geniş yayılıb. Və Ərəb xalqları Afro-Asiya dil ailəsinin Hami-Sami qrupuna aid edilir. O yüzden de bizim cevabımız edə bilməz. Bəs Türkmenistan nədir? Türkmenistan Altay dil ailəsinin Oğuz dil qrupuna aid edilir.
O yüzden de buna göre səhvdir. 1, 3, 6 doğru cavabdır. Keçi dağları test 17-yə. Böyük Qafqaz 1-ci, Kiçik Qafqaz 2-ci aid olan mineral blokları uyğunlaşdırmaq istəyir. Deməli, əvvəlcə Böyük Qafqazı tapaq. Qubadakı Xaşı, Şabrandakı Qalaltı, Abşorandakı Şıx. 2, 3, 6, 1-ci uyğundur avalyantı doğru cavabdır artıq. Kiçik Qafqazda isə Şırhadakı Turşu və Şırlanı, Kəlbəcərdəki isti sunu qeyd edə bilərik. Deməli, ikinciyə 1, 4, 5. 18. Uyğunluğu müəyyən edin. 1. Vulkan, 2. Zirvə. Vulkanları tapaq. Erebus, Antarktidada terrorla bərabər fəaliyyətdə olan vulkandır. Daha sonra Reynir, Şimali Amerikada fəaliyyətdə olan vulkandır. Cotopaxi, Cənubi Amerikada fəaliyyətdə olan vulkandır. Deməli, birinciyə, birə daha doğrusu, A, D, F uyğundur. D variantı doğrudur. Zirvələri tapaq. Çoqori, aydın məsələdir ki, Qaraqorum dağlarının ən yüksək zirvəsidir, hündürlüyü 8611 metr. Tupqal, Atlas dağlarının ən yüksək zirvəsidir, 4165 metr. Mont Blanc, Qərbi Avropada ən yüksək zirvədir, Alp dağlarında hündürlüyü 4807 metr. Deməli, ikinciyə BC-yi doğru olacaq. Test 19. Yerin təbəqələrin yaranmasının ardıcılığını düzgün qeyd edin. Diqqətlə dinləyin. Deməli, ilk öncə 4-lə başlayacaq. İlkin soyuq yer yaranması. Daha sonra nə baş verir? Yer kürəsi öz oxu ətrafında fırlanması nəticəsində, onun tərkibində daxilindəki radioaktiv elementlərin zəncirvari parçalanması nəticəsində daxilində temperatur artacaq. Temperatur artdıqca mantiyada maddələr əriyəcək. Deməli, 4, 3. Daha sonra, həmin bu mantiyada ərimiş maddələr yüksək təzyiq nəticəsində yer səthinə çıxacaq. Çünki yer səthində belə deyək də, bərk təbəqə olmadığı üçün rahatçılıqla çıxacaq və kütləvi vulkanlar püskürəcək. Həmin bu kütləvi vulkan püskürmələri ayda da eyni ilə müşahidə edildiyi üçün bu dövr ay erası adlanacaq. Deməli, 4-3-1 olacaq. Daha sonra, aydın məsələdir ki, hər tərəfdə vulkan püskürür. Yer kürəsi adeta bir cəhənnəmi xatırladır, deyək. Və nəticədə bu, belə deyək də, vulkanlardan, yəni lavalardan, aydın məsələdir ki, həm su buxarı ayrılır, həm də karbon qazı ayrılır. Aydın fərqli olaraq yer kürəsi öz cazibə qüvvəsi nəticəsində onu öz ətrafında saxlaya bilir. Və nəticədə su buxarı və karbon qazından təşkil edilən ilkin atmosfer yaranır. İlkin atmosfer qeyd etdiyim kimi tərkibində karbon qazı miqdarı çox, oksigen miqdarı isə yox dərəcəsində idi, yəni yox idi. Daha sonra nə baş verdi? Artıq bu püskürən vulkanlar, lavalar yavaş-yavaş ətrafı yayılaraq soyuyur və ilkin yer qabığını formalaşdırır. İlkin yer qabığı baza tərkibli idi. Daha sonra nə baş verdi? Az öncə qeyd etdiyim atmosferdəki bu su buxarları artıq yer səthində bərk təbəqə formalaşdığı üçün yer kürəsində, yer səthində ortalama temperatur yavaş-yavaş aşağı düşməyə başladı və kondensasiya nəticəsində həmin bu su buxarları leysan tipli yağışlar şəklində yenidən yerə qayıtdı və nəticədə min illər davam edən bu leysan yağışları ilkin okeanların yaranmasına səbəb oldu. İlkin okean Pantalasdır. Pantalasda biz hidrosferin yaranması mərhələsini qeyd edə bilərik. Məhz Pantalasın yaranması yerin planetar inkişaf mərhələsinin sonu, yerin geoloji inkişaf mərhələsinin başlanğıcı oldu. Deməli, doğru cavab A-da qeyd edilmiş ardıcılıq olacaq. Test 20. Gür çayının yalnız sol sahilində yerləşən inzibati rayonları seçin. Doğru cavab burada C-də qeyd edilmiş Ağdaş, Zərdab, Kürdəmir, Hacı Qabıl. Qərbdən şərqə doğru ardıcı bu formada olacaq. Şəxsən mənim özümə keçən illəri Kürün yalnız sol sahilinə aid olan bir test düşmüşdür və bir də Kürün yalnız sağ sahilinə aid olan inzibati rayonların ardıcılığı qərbdən şərqə doğru düzməyi istəmişdir. Yəni iki dənə testim sırf bunlar idi. Buna görə də siz inzibati rayonların xəritə üzrə dəqiq yerlərini öyrənsəz yaxşı olar. Məsələn, inzibati rayonların Xəzər dənizə çıxışı olan inzibati rayonları şimaldan cənuba doğru, cənubdan şimala doğru ardıcılığı və yaxud da ki, az öncə elə Kür çayı üçün dediklərimizi Araz çayı üçün də həm Arazın sol sahilində, həm Arazın sağ sahilində, hər iki sahilində yerləşən inzibati rayonları və yaxud da ki, qonşu respublikalarla sərhəddə olan inzibati rayonları qərbdən şərqə, şərqdən qərbə bu formada ardıcıl düzməyi bacarmalısınız ki, imtahanda qarşılaşacağınız seslərdə çətinlik çəkməyəsiniz. Ümid edirəm, bu izahlarım da sizlər üçün faydalı oldu. 8 sentyabrda iştirak edəcək bütün müdavimlərə bol müvəffəqiyyətlər diləyirəm. Təşəkkürlər izlədiyiniz üçün, sağ olun.